8 ildir Ermənilər Qarabağı taladı. 8 ildir də məmurlar Göyçayı xaraba qoyub. Kanalımıza Göyçay rayon sakini Nicat Qurbanov müraciət edərək bildirir ki, Göyçay rayon Bəyquşaq və Cəyərli kəndinin yolu tam bərbad vəziyyətdədir. 8 il öncə təmir işləri ilə bağlı yol hamarlaşdırılsa da, lakin sonradan asfalt örtük bugünəcən vurulmayıb. Şikayətçi bu yolun bərbad olması səbəbindən yoldan istifadə edən avtomobillərin sıradan çıxdığını deyir və aidiyyatı qurumlara müraciət edərək problemin həll edilməsini istəyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bura Göyçay şəhəri, Bəyquşat, Cəyəri kəndlərinin yoludur, tras yoludur. Buradan digər şəhərlərə də çıxış yolu var, digər şəhərlərə də getmək mümkündür. 8 ildir bu yol qaşınıb. Üstü yonulub, götürülüb, lakin asfalt vurulmayıb. Yol dəmir yol reisinə oxşuyur. Belə bir abıçılıq olmaz. Asfaltın üstündə xırda-xırda yamaqlar vurulur, lakin çox bərbat vəziyyətdədir. Bütün maşınlar sıradan çıxır. Maşınların təkərləri, qapıları örtür, təkərləri sıradan çıxır. Qapıları örtülmür. Ağır yüklü maşınlar yük daşımaq üçün yararlı yol deyil. 28 ildir Ermənilər Qarabağı taladı, 8 ildir də məmurlar Göyçayı xaraba qoyub. Daha sonra məsələ ilə bağlı Göyçay rayon icra hakimiyyəti ilə əlaqə saxlamaq istəsək də, zənglərimiz cavabsız qaldı.